اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. Əhməd ibn Əli Təbərsi özünün Əl-İhticac əsərində öz sənədi ilə İmam Baqir əleyhissalamdan Peyğəmbərin Qədirxum günündə söylədiyi geniş xütbəni belə nəql edir. Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm həc və vilayətdən başqa dinin bütün hökmlərini öz qövmünə bəyan etdikdən sonra Mədinədən həccə yola düşdü. Cəbrail onun yanına gələrək ona belə dedi: Ey Muhammed! Allah Teala sənə salam deyərək belə buyurur: Mən dinimi kamil etmədən və höccətimi təkidlə bildirmədən heç bir peyğəmbər və rəsulumun canını almıram. Sənin boynunda qövmünə çatdırmaq üçün iki vacib məsələ qalmışdır. Bunlar həc və səndən sonra olacaq vilayət və xilafətdir. Mən yer üzərini höccətsiz qoymamışam və heç vaxta qoymaram. Cəbrail sözünə davam edərək belə dedi: Allah sənə həcci insanlara çatdırmağı əmr edir. Sən həcci yerinə yetir. Mədinə və onun ətrafında olanlardan, həmçinin bədəvə ərəblərdən də gücü çatanlar səninlə bərabər həcci yerinə yetirsinlər. Onlara namazlarını, zəkatlarını və oruclarını öyrətdiyin kimi, həclərinin də hökmlərini onlara öyrət. Dinin digər hökmlərini onlara bildirdiyin kimi, bunu da onlara bildir. Peyğəmbər sallallahu aleyhi və alihi və səlləmin carçısı insanlar içində car çəkərək belə dedi: Agah olun, Allah Rəsulu həccə getmək və sizlərə dinin digər hökmlərini öyrətdiyi kimi həccin də hökmlərini öyrətmək istəyir. Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm Mədinədən çıxdı. İnsanlar da onunla yanaşı çıxdı. Ona diqqətlə qulaq asdılar ki, o nə edirsə bunlar da onu təkrar etsinlər. Peyğəmbərlə birgə həcc etdilər. Mədinədən və onun ətrafından, həmçinin bədəvə ərəblərdən Peyğəmbərlə yanaşı həcc edənlərin sayı 70 min və ya bundan bir az çox idi. Bu, Musanın Harun üçün beyyət aldığı, sonradan beyyətlərini sındırıb Buzova və Samiriyə tabi olan 70 min nəfərin sayı qədərində idi. Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm də Musanın əsabı sayında olan insanlardan Əlinin xilafəti üçün beyyət aldı. Onlar da beyyəti sındırdılar. Buzov və Samiriyə tabi oldular. Bu, eyni ilə onların sünnə və misalının təkrarı idi. Məkkə ilə Mədinə arasını insanların ləbbeyk deməsi birləşdirirdi. Bir miqdar məsafə getdikdən sonra Cəbrail Allah tərəfindən Peyğəmbərin yanına gələrək belə dedi: Ey Muhammed, Allah sənə salam deyərək belə buyurur: Sənin müddətin artıq sona yetir və mən səndən ölümə hazırlaşmağı tələb edirəm. Öz əhdini bağla və vəsiyyətini et. Öz elmini, səndən əvvəl olan peyğəmbərlərin elmlərinin mirasını, silahı, tabutu və sənin yanında olan peyğəmbərlərin bütün nişanələrini toplayaraq, səndən sonra sənin vəsin və xəlifən, mənim yaratdıqlarım üzərində olan böyük höccətim Əli ibn Əbu Talibə təslim elə. Onu insanlar üçün başçı təyin et. İnsanlarla onun beyyətini və əhdini yenilə. Onlara mənim dostum, onların və bütün möminlərin mövlası olan Əli ibn Əbu Talibin vilayəti barədə bağladığım əhd və beyyəti xatırlat. Mən dostlarımın vilayəti və düşmənlərimin düşmənçiliyi ilə dinimi və höccətimi kamil etmədən və neymətimi tamamlamadan heç bir peyğəmbərin canını almıram. Dostuma tabi olmaq və ona itayət etməkdən ibarət olan bu iş, Təşliyimin və dinimin kamalı və yaratdıqlarıma olan neymətimin tamamıdır. Mən yer üzərini vəlisiz və yaratdıqlarım üzərində mənim höccətim olan bir rəhbərsiz qoymaram. Mənim vəlim və bütün mömin və möminələrin mövlası olan Əlinin vilayəti ilə bugün dininizi sizin üçün kamilləşdirdim. Sizə öz neymətimi tamamladım və bir din kimi sizin üçün İslamı qəbul etdim. O mənim bəndəm. Peyğəmbərin vəsisi və ondan sonra olan xəlifə yaratdıqlarım üzərindəki höccətimdir. Onun itayəti Peyğəmbərin Muhammədin itayəti ilə yanaşıdır. Onun itayəti Muhammədin itayəti ilə birgə mənim itayətim ilə yanaşıdır. Kim ona itayət edərsə mənə itayət etmişdir. Kim ona qarşı çıxarsa mənə qarşı çıxmışdır.
Onu özümlə yaratdıqlarım arasında nişanə qərar vermişəm. Kim onu tanıyarsa mömin olar. Kim onu inkar edərsə kafir olar. Kim onun beyyətinə başqa birini şərik edərsə müşrik olar. Kim onun vilayətini qəbul edərək mənim görüşümə gələrsə cənnətə daxil olar. Kim onunla düşmənçilik edən halda mənim görüşümə gələrsə cəhənnəmə daxil olar. Ey Muhammed, əlini onlar üçün başda təyin et. Onlardan onun üçün beyyət al və onlarla əvvəlcədən bağladığın əhdi yenilə. Mən səni öz yanıma aparacağam. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm öz qövmündə olan münafiqlərin Əliyə bəslədiyi kim və düşmənçilikdən xəbərdar olduğu və onların ümmətin içində parçalanma salacağından və cahiliyyət dövrünə qayıdacaqlarından qorxduğu üçün Cəbraildən istədi ki, Rəbbindən onun insanlardan qorumaq istəsin. Sonra o, Cəbrailin Allahın onu insanlardan qoruması xəbərini gətirməsini gözlədi. Xeyf məscidinə qədər bu işi təxirə saldı. Cəbrail, Xeyf məscidində onun yanına gələrək ona insanlarla əhd bağlamağı və əlini onlar üçün rəhbər təyin etməyi əmr etdi. Lakin onun üçün insanlardan qorunma xəbərini gətirməmişdi. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurdu. Ey Cəbrail, mən qövmümün məni təkzib etməsindən və əli haqqında dediyim sözü qəbul etməməsindən qorxuram. Cəbrail geri qayıtdı. Peyğəmbər Cövhəyə 3 mil qalmış, Qədruxum adlanan yerə çatdıqda, nahardan 5 saat keçdikdən sonra Cəbrail insanlardan onu qorumaq xəbəri ilə gələrək belə dedi. Ey Muhammed, Allah sənə salam söyləyərək belə buyurur. Ey Peyğəmbər, Rəbbin tərəfindən sənə nazil olanı çatdır. Əgər bunu etməsən, onun risalətini çatdırmamsan, Allah səni insanlardan qoruyacaq. Karvanın öndə olanları cövhəyə yaxın idilər. Cəbrail, qabağa gedənlərin geri qaytarılıb, geridə qalanların isə olduqları yerdə saxlanılaraq, əlinin insanlar üçün rəhbər təyin olunmasını və Allahın əli barəsində nazil etdiyini onlara çatdırmasını əmr etdi və ona Allahın onu insanlardan qoruyacağı xəbərini verdi. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmə Allahın onu insanlardan qoruyacağı barədə xəbər gəldikdən sonra o, nidaçının insanları cəmaat namazına çağırmasını, öndə olanların geri qaytarılmasını, geridə qalanların isə olduqları yerdə saxlanılmasını əmrini verdi. Peyğəmbər ağaclıq bir yerdə olduğu halda yolun sağ tərəfindən Qədruxum məscidinin yaxınlığına çəkildi. Bunu ona Allah tərəfindən Cəbrail əmr etmişdir. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm onların öz atlarını süpürmələrini və insanlara hündür yerdən baxması üçün mənbər şəklində bir daşın qoyulmasını əmr etdi. Öndə olan insanlar geri qayıtdı, geridə qalanlar isə olduqları yerdə saxlanıldı. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm həmin daşların üzərinə çıxdı. Allaha həmd və səna edərək belə buyurdu. Həmd olsun o Allaha ki, tək və şəriksizdir, sultanlığı və mülkü əzəmətlidir. Hər bir şey öz yerində olduğu halda, O, hər şeyi öz elmi ilə əhatə edib, öz qüdrəti və burhanı ilə bütün məxluqatı özünə tabi edib. Uca məqamlıdır, həmd ediləndir, göy və ondan aşağıda olanların yaradanıdır, yeri döşəyəndir, yerləri və göyləri öz qüdrəti ilə idarə edəndir, müqəddəs tutulan və təsbih ediləndir, mələklərin və ruhun Rəbbidir, yaratdıqlarının hamısına öz fəzlindən əta edir. Gözlər onu görmədiyi halda o bütün gözlərə nəzarət edir. Kərimdir, helim və səbir sahibidir. Onun rəhməti hər bir şeyi əhatə edib. Hər şeyə öz neyməti ilə minnət qoyub. Əzaba layiq olanlara tez bir zamanda əzab verməyə və onlardan intiqam almağa tələsmir. İnsanların gizlətdiklərini bilir və heç bir şey ona gizli qalmır. Onun hər şeyə əhatəsi var. Hər şeyə qalibdir və hər şeyə qüdrət və qüvvəti çatır. Onun mislində heç bir şey yoxdur. Heç bir şey olmadığı halda o, əşyaları yaratmağa başladı. Daimidir. Əbədi olaraq ədalətli olmaqdadır. Ondan başqa bir ilah yoxdur. O, izzət və hikmət sahibidir. Gözlərin onun görməsindən çox uzadır. O, gözləri dərk edər, lətifdir və hər şeydən xəbərdardır.
Heç kim onu görərək vəsf edə bilməz, istər gizlində, istərsə də aşkarda. Heç kim onun necə olduğunu bilə bilməz. Onu yalnız özünün göstərdiyi yolla tanımaq mümkündür. Şəhadət verirəm ki, onun müqəddəsliyi əbədiyyəti əhatə edib. Onun nuru əbədiyyəti bürüyüb. İşləri heç bir məşvərət edənin məşvərəti olmadan həyata keçirir. Verdiyi hökmdə heç bir şəriki yoxdur. Tədbirində heç bir dəyişikliyi olmaz. Yaratdıqlarına heç bir bənzər olmadan surət verdi. Hər nə yaratdısa, heç kimdən kömək almadan, əziyyət çəkmədən və fikirləşmədən onları yaratdı. Yaratdıqları ondan ayrıdır. O, ondan başqa bir ilah olmayan Allahdır. Onun işləri dəqiq və gözəldir. O, zülm etməyən ədalətlidir. Bütün işlərin ona qayıtdığı bir kərəm sahibidir. Şəhadət verirəm ki, bütün şeylər onun qüdrəti qarşısında kiçilib və hamısı onun heybətinin müqabilində müti olub. Fələkləri hərəkətə gətirəndir. Günəşi və ayı özünə ram edəndir. Onların hər biri müəyyən bir müddətə dək hərəkətdədir. Həmişə gecəni gündüzə və gündüzü gecəyə bürüyür. Belə ki, gecə daim gündüzü tələb edir və gündüz daim gecəni axtarır. Hər bir inatçı təkəbbürlünü sındıran, bütün itayətdən çıxmış şeytanları məhv edən odur. Onun ziddi və şəriki yoxdur. Təkdir, ehtiyacsızdır. Doğmayıb və doğulmayıb. Heç kim ona həmtay ola bilməz. İlahdır, vahiddir və uca olan bir Rəbdir. İstədiyini imza edir, iradə etdiyini gerçəkləşdirir. Bilir və hesaba çəkir. Öldürür və dirildir. İstədiyini ehtiyaclı edir və istədiyini ehtiyacsız edir. Güldürür və ağladır. Qarşısına alır və əta edir. Bütün mülklər onundur. Bütün həmdlər ona məxsusdur. Xeyir onun əlindədir. O hər şeyə qadirdir. Gecəni gündüzə qatar, gündüzü də gecəyə qatar. Ondan başqa bir ilah yoxdur. Yenilməz qüdrət sahibi və çox bağışlayandır. Duaları qəbul edən, bol-bol əta edəndir. Nəfəsləri sayan cənnətin və insanların Rəbbidir. Onun üçün heç bir maneə yoxdur. Fəryad edənlərin fəryadı ona əziyyət verməz. İnad edənlərin inadı onu heç nədən çəkindirməz. Salihləri qoruyan, nizata çatmışları müvəffəq edəndir. Bütün aləmlərin ixtiyar sahibidir. Hər bir yaratdığının ona şükür və həmd etməsinə layiqdir. Yaxşı və pis gündə bəla və rahatçılıqla ona həmd edirəm. Ona onun mələklərinə, kitablarına və elçilərinə iman gətirirəm. Onun əmrinə qulaq asıb itayət edir, onun razı olduğu hər bir işə tələsirəm. Onun verdiyi hökmlərə təslim oluram. Bunları onun itayətinə rəğbət bəslədiyim və onun əzabından qorxduğum üçün edirəm. Çünki o elə bir Allahdır ki, onun əzabından arxayın olunmaz, zülmündən isə qorxulmaz. Özümün onun bəndəsi olmağımı iqrar edirəm və onun Rəbb olmasına şəhadət verirəm. Onun mənə vəhy etdiklərini çatdırıram ki, nə badə mənim bunu etməməyimin səbəbi ilə onun həlak edən əzabı mənə şamil olsun. Məni onun əzabından heç kim qoruya bilməz, ondan başqa bir ilah yoxdur. Çünki o mənə bildirib ki, əgər mən mənə nazil olmuşu çatdırmasam, onun tapşırığını çatdırmamış olacağam. Allah məni qoruyacağına zəmanət verib. O kifayət edən və kərim olan Allahdır. Mənə vəhy edərək belə buyurub. Bağışlayan və mehriban Allahın adı ilə. Ey Peyğəmbər, Rəbbin tərəfindən sənə nazil olmuşu insanlara çatdır. Əgər bunu etməsən, onun risalətini çatdırmamsan, Allah səni insanlardan qoruyacaq. Ey insanlar, mən Allahın mənə nazil etdiyini sizə çatdırmaqda səhlənkarlıq etməmişəm. Mən sizə bu ayənin nazil olma səbəbini deyəcəyəm. Cəbrail 3 dəfə mənim yanıma nazil olaraq xəbər verib ki, salam olan Rəbbim öz salamını mənə çatdırdıqdan sonra mənə əmr edərək burada dayanmağımı və hər bir ağ və qara insana, qardaşım, vəsim, xəlifəm və məndən sonra imam olan, mənə olan nisbəti Harunun Musaya olan nisbəti kimi olan bir fərqlə ki, məndən sonra Peyğəmbər yoxdur. Əli İbn Əbi Talibin Allahdan və Rəsulundan sonra sizin ixtiyar sahibiniz olmasını çatdırmağımı bildirib. Allah bu barədə öz kitabında mənə ayə nazil etmişdir. Həqiqətən sizin başçınız və işlərinizin ixtiyar sahibi yalnız Allah, onun Peyğəmbəri və iman gətirənlər. Namaz qılıb ruku alında zəkat verən kəslərdir. Əli İbn Əbi Talib
namaz qılmış və ruka halında zəkat vermişdir. O hər bir halda Allaha istəyir. Cəbraildən istədim ki, Allah məni bunu sizə çatdırmaqdan azad etsin. Ey insanlar, bunun səbəbi isə mənim təqvalların az, münafiqlərin çox olması, günahkarların xəyanəti və İslam dini ilə istehza edənlərin hilələri barədə olan elmimdir. Allah öz kitabında onların xüsusiyyətlərini sadalayaraq belə buyurur. Onlar dilləri ilə qəlblərində olmayan şeyi deyirlər. Onu asan sanırdınız, halbuki o Allah yanında böyük idi. Onlar mənə çoxlu əziyyətlər veriblər. Hətta məni qulaq, hər bir kəsin sözünü qəbul edən adlandırıblar. Onlar elə güman ediblər ki, onlar mənim yanıma çoxlu gəldiyi və mənim onları qəbul etdiyim üçün mən eləyəm. Hətta Allah müqəddəs kitabında bu barədə ayə nazil edərək belə buyurdu. Onların bəziləri Peyğəmbəri incidir və o qulaqdır, hər bir kəsin sözünü qəbul edir deyirlər. De, qulaq ona qulaq hesab edən şəxslər üçün daha xeyirlidir. Allahı və möminləri təsdiqləyir. Əgər mən onların allarını çəkmək istəsəydim, allarını çəkərdim. Onları aşkarda göstərmək istəsəydim, göstərərdim. Və onların kim olduğunu bildirmək istəsəydim, bildirərdim. Lakin Allaha and olsun ki, mən onlar barəsində güzəşt etdim. Bütün bunlarla yanaşı, Allah yalnız mənə nazil olanı çatdırmağımla məndən razı olacaq. Sonra Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm bu ayəni oxudu. Ey Peyğəmbər, Rəbbin tərəfindən sənə nazil olanı çatdır. Əgər bunu etməsən, onun risalətini çatdırmamsan, Allah səni insanlardan qoruyacaq. Ey insanlar, bilin ki, Allah onu sizin üçün ixtiyar sahibi, imam təyin etmişdir. Mühacirlərin, ənsarın, onların arxasınca gəlib yaxşı işlərdə onlara tabi olanların, səhrada və ya şəhərdə yaşayanların, ərəb və ərəb olmayanların, azad və qulun, böyük və balacanın, qara və ağın, Allahın təkliyini qəbul edən hər bir şəxsin ona itaət etməsi vacib edilmişdir. Verdiyi hökm icra olunmalı, sözü məqbul, əmri isə keçərli olmalıdır. Ona müxalif olan lənətlənmiş, ona tabi olan isə rəhmət olunmuşdur. Onu təsdiqləyən mömindir. Allah ona və ona qulaq asıb itaət edənə öz məğfirətini şamil edər. Ey insanlar, mən bu yerdə axırıncı dəfə dururam. Mənim sözümü eşidin və itaət edin. Rəbbinizin əmrinə boyun əyin. Allah sizin mövlanız və ilahınızdır. Ondan sonra Muhammed sizin vəliniz, ixtiyar sahibiniz, sizə xitab edən şəxsdir. Ondan sonra isə Əli sizin vəliniz, ixtiyar sahibiniz və imamınızdır. Ondan sonra imamət Allah və onun rəsulü ilə görüşəcəyiniz günə qədər Əlinin övladlarından olan mənim zürriyyəmdə olacaq. Allahın halal etdiyindən başqa halal, haram etdiyindən başqa haram yoxdur. O mənə halal və haramı öyrətdi. Mən də Rəbbimin mənə öz kitabından, halal və haramından öyrətdiklərini Əliyə ötürdüm. Ey insanlar, bütün elmləri Allah mənə bildirmişdir. Mən də bütün bildiyim elmləri təqvalların imamına bildirmişəm. Elə bir elm yoxdur ki, mən onu Əliyə öyrətməyim. O, açıqlayan imamdır. Ey insanlar, ondan uzaqlaşmayın və onun rəhbərliyinin müqabilində təkəbbürlük etməyin. O, haqqa hidayət edən və ona əməl edəndir. Batili aradan aparıb ondan çəkindirəndir. Heç bir danlaq edənin danlağı onu Allah yolundakı işindən saxlamaz. O, Allaha və onun rəsuluna ilk iman gətirən şəxsdir. O, öz canını Peyğəmbərə fəda edəndir. O, heç bir şəxs Allaha ibadət etməyəndə Allah rəsulü ilə birgə olan şəxsdir. Ey insanlar, onu üstün bilin. Çünki Allah onu üstün qərar verib. Onu qəbul edin, çünki Allah onu bu məqama təyin edib. Ey insanlar, o Allah tərəfindən olan imamdır. Allah onun vilayətini inkar edən heç bir kəsin tövbəsini qəbul etməz. Allah həmin şəxsi heç vaxt bağışlamaz. Allah, Əli barədə olan əmrinə qarşı çıxan şəxs də bu cür rəftar edəcək və onu əbədi olan şiddətli bir əzabla cəzalandıracaq. Onunla müxalifətçilik etməkdən çəkinin. Əks təqdirdə aqibətiniz, kafirlər üçün hazırlanmış və yanacağı insanlar və daşlar olan od olacaqdır. Ey insanlar, Allaha and olsun ki, məndən əvvəl gələn bütün peyğəmbərlər və rəsullar mənimlə müjdələnib.
Mən peyğəmbərlərin və rəsulların sonuncusuyam. Yerlərdə və göylərdə olan bütün yaranmışlara Allahın höccətiyəm. Kim bunda şəkk edərsə, cahiliyyət küfrü ilə kafir olmuşdur. Kim mənim Əli barədə dediyim bu sözlərdə şəkk edərsə, mənim bütün sözlərimdə şəkk etmiş sayılar. Bu barədə şəkk edən isə cəhənnəm əhlidir. Ey insanlar! Allah mənə minnət qoyaraq və onun tərəfindən ehsan olaraq mənə bu fəziləti vermişdir. Mən də öz tərəfimdən hər bir alda əbədi olaraq deyirəm ki, ondan başqa heç bir tanrı olmayan Allah odur. Bütün həmdlər ona məxsusdur. Ey insanlar! Əlini üstün bilin. Çünki o, məndən sonra bütün kişi və qadınlardan üstündür. Allah bizə görə ruzini nazil edir və bizə görə yaranmışları sağ saxlayır. Kim mənim bu sözümlə razılaşmasa və onu rədd edərsə, lənətlənmişdir, lənətlənmişdir. Qəzəbə düçar olmuşdur. Cəbrail bunu mənə Allah tərəfindən xəbər verərək belə deyir. Kim Əli ilə düşmənçilik edərək onun rəhbərliyini qəbul etməzsə, ona mənim lənətim və qəzəbim olsun. Hər kəs sabahı üçün qabaqcadan nə göndərdiyinə nəzər salmalıdır. Allahdan onunla müxalifətçilik etmək barədə qorxun ki, Allah da etdiklərinizdən xəbərdardır. Ey insanlar, həqiqətən Əli Allahın kitabında zikr olunmuşdur. Məbada kimsə, əfsus, Allahın yanında etdiyim səhlənkarlığa görə ayəsindəki Allahın yanıdır. Ey insanlar, Quran barədə təfəkkür edin, onun ayələrini başa düşün, onun möhkəm ayələrinə baxın, mütəşabih ayələrə tabi olmayın. Allaha and olsun ki, Quranın hüdudlarını sizə bəyan edən və onun təfsirini sizə açıqlayan yalnız əlindən tutub özümə tərəf çəkdiyim və qolunu qaldırdığım bu şəxsdir. Sizə bildirirəm ki, mən kimin mövlasıyamsa, Əli də onun mövlasıdır. O mənim qardaşım, vəsim və vilayəti Allah tərəfindən mənə nazil olunmuş Əli ibn Əbu Talibdir. Ey insanlar, həqiqətən Əli və onun pak övladları mənim sizin aranızda qoyduğum kiçik əmanət, Quran isə böyük əmanətdir. Onlardan hər biri digəri haqqında xəbər verir. Bir-birinə müvafiqdirlər. Onlar hovuzun kənarında mənə çatana qədər bir-birindən heç vaxt ayrılmazlar. Onlar Allahın yaratdıqları içində olan əminləridir. Yer üzərində təyin etdiyi hakimlərdir. Agah olun. Mən Allahın tapşırdığını yerinə yetirdim. Agah olun. Mən çatdırdım. Agah olun. Mən eşitdirdim. Agah olun. Mən izah etdim. Agah olun. Bunu Allah buyurdu və mən Allah tərəfindən dedim. Agah olun, mənim bu qardaşımdan başqa əmir-el-müminin yoxdur və məndən sonra möminlərin əmirliyi ondan başqa heç kimə halal deyil. Sonra Əli ilə onun qoluna vurub, onu elə qaldırdı ki, o həzrətin ayaqları Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin dizinə yetişdi. Sonra Peyğəmbər buyurdu, ey insanlar, bu qardaşım, vəsim, mənim elmimin daşıyıcısı, ümmətim, və Allahın kitabının təfsiri üçün təyin etdiyim xəlifəm olan Əlidir. O, Allaha tərəf çağıran, onun razı olduğu işləri yerinə yetirən, onun düşmənləri ilə döyüşən, ona itayət edənlə isə dost olan, günah etməkdən çəkindirən, Peyğəmbərin xəlifəsi, möminlərin əmri, hidayət edici imam, Allahın əmri ilə əhdi pozanlar, zülm edənlər və dindən çıxanlar ilə döyüşəndir. Heç bir sözü dəyişmədən Rəbbimin əmri ilə deyirəm ki, İlahi, onu dost tutanı sən də dost tut. Onunla düşmən olanla sən də düşmən ol. Onu inkar edənə lənət et. Onun haqqı barədə inad edənə öz qəzəbini şamil et. İlahi, sən mənə nazil edib bildirmisən ki, məndən sonra imamət sənin vəlin olan Əlinindir. Mən də bunu bəyan etmişəm və onu bu məqama təyin etmişəm ki, sən öz bəndələrinə dinini kamil edəsən, onlara olan neymətini tamamlayasan və onlar üçün İslamın din olmasına razı olasan. Özün buyurmusan ki, kim İslamdan başqa bir din axtarışında olsa, əsla ondan qəbul olunmayacaqdır və o, ahirətdə ziyana düşənlərdəndir. İlahi, mən səni şahid tuturam və sənin şahidliyin kifayətdir ki,
mən sənin tapşırdığını çatdırdım. Ey insanlar, Allah sizin dininizi əlinin imaməti ilə kamil etdi. Kim onun və qiyamətə qədər onun yerində oturacaq, onun nəslindən olan övladlarımın imamətini qəbul etməzsə, onlar əməlləri puça çıxmış halda cəhənnəmdə olacaqlar və əbədi olaraq orada qalacaqlar. Onların nə əzabı yüngülləşdirilər, nə də onlara möhlət verilər. Ey insanlar, Əli sizin aranızda mənə ən çox kömək edən, mənə sizdən daha layiq olan, mənə sizdən daha çox yaxın olan və mənə ən əziz olan biridir. Allah və mən ondan razıyıq. Allah razılığı barədə nazil olmuş ayələr onun barəsindədir. Allah, ey iman gətirənlər deyə xitab etdikdə, ilk ona xitab etməklə başlayır. Quran-ı kərimdə olan məthiyyə ayələri onun barəsindədir. Əl ətə ələl insan surəsində Allah onun üçün cənnət vədəsi verir. Onu ondan başqası üçün nazil etməmişdir və onunla ondan başqasını tərif etməmişdir. Ey insanlar, o Allahın dininə kömək edən, Peyğəmbərin tərəfini saxlayandır. O təqvalı, pak, hidayət edən və hidayət olunmuşdur. Peyğəmbəriniz ən üstün Peyğəmbərdir. Vəsiniz də ən üstün vəsidir. Onun övladları da ən üstün vəsilərdir. Ey insanlar, bütün peyğəmbərlərin zürriyyəsi onun öz sülbündəndir. Mənim zürriyyəm isə Əlinin sülbündəndir. Ey insanlar, İblis Adəmi cənnətdən həsəd ilə çıxartdı. Əliyə həsəd etməyin. Əks təqdirdə əməlləriniz puç olar və ayaqlarınız sürüşər. Adəm Allahın seçilmiş bəndəsi olduğu halda bir xəta ilə cənnətdən yerə indirildi. Siz isə bu cür olduğunuz halda və içinizdə Allahın düşmənləri olduğu halda vəziyyətiniz necə olar? Əliyə ancaq bədbəxt bir şəxs düşmən olar. Əlinin vilayətini yalnız təqvalı şəxs qəbul edər. Ona yalnız xalis mömin iman gətirər. Allaha and olsun ki, Əsr surəsi onun haqqında nazil olmuşdur. Bağışlayan və mehriban Allahın adı ilə. And olsun əsr vaxtına. Şübhəsiz insan ziyan içindədir. Yalnız iman gətirib salih əməllər edən, bir-birinə haqqı və səbri tövsiyə edənlərdən başqa. Ey insanlar! Allahı şahid tutaraq sizə öz risalətimi çatdırdım. Peyğəmbərin vəzifəsi yalnız aşkar tapşırığı çatdırmaqdır. Ey insanlar! Allahdan ona layiq olan tərzdə qorxun və yalnız müsəlman olaraq ölün. Ey insanlar! Allahın bəzi üzləri məhv edərək arxalarına çevrilməmişdən əvvəl, Allaha Peyğəmbərə və onunla yanaşı nazil olmuş nura iman gətirin. Ey insanlar! Allah tərəfindən olan nur məndədir, sonra isə Əlidə. Ondan sonra qaim Məhdiyə qədər onun nəslində qalacaq. O Məhdi, Allahın və bizim bütün haqlarımızı alacaq. Çünki Allah bizi bütün aləmlərdən olan müqəssirlərə, inadkarlara, müxaliflərə, xainlərə, günahkarlara və zalimlara höccət qərar verib. Ey insanlar, sizə bildirirəm ki, mən Allahın elçisiyəm. Məndən əvvəl də elçilər olub gediblər. Əgər ölsəm və ya öldürülsəm, siz öz keçmişinizə qayıdacaqsınız. Öz keçmişinə qayıdan şəxs Allaha heç bir ziyan vurmaz. Allah tezliklə şükür edənləri mükafatlandıracaqdır. Ağah olun, Əli və ondan sonra onun sülbündən olan övladlarım səbir və şükürlə vəsifləniblər. Ey insanlar, Allaha öz İslamınızla, ona təslim olmağınızla minnət qoymayın. Əks halda o sizə qəzəblənər və öz yanından olan məxsusi bir əzaba sizi düçar edər. Həqiqətən o nəzarət edəndir. Ey insanlar, məndən sonra insanları cəhənnəm oduna çağıran imamlar olacaqdır. Qiyamət günü onlara kömək edilməyəcək. Təkəbbürlülərin yeri çox pis bir yerdir. Ey insanlar, həqiqətən Allah və mən o şəxslərdən uzaqıq. Ey insanlar, onlar, onların köməkçiləri, onlara tabi olanlar və onların tərəfdarları odun ən aşağı təbəqəsindədirlər. Agah olun, onlar səhifə əhlidirlər. Sizlərdən hər biriniz öz səhifənizə nəzər yetirin. İmam Baqir əleyhissalam belə buyurdu.
İnsanlardan çox cüzi bir hissəsi istisna olmaqla, digərləri səhifə məsələsini unutdular. Ey insanlar, mən qiyamət gününə qədər imamət və vərasəti öz zürriyəmdə qoyuram. Mən çatdırılmağına əmr olunduğumu çatdırdım. Bu, burada olan və olmayana, bütün bunu müşahidə edən və etməyənə, doğulan və doğulmayana höccətdir. Burada olan, olmayana, doğulan, doğulmayana qiyamətə qədər bunu çatdırsın. Cəhənnəmə çağıran imamlar isə imaməti qəsb edəcəklər və onu səltənətə çevirəcəklər. Qəsibkarlara Allahın lənəti olsun. O zaman, ey insan və cin dəstələri, tezliklə sizinlə məşğul olacağıq. Sizin üstünüzə alov şöləsi və qatı tüslü, yaxud əridilmiş mis parçaları göndəriləcək və onda özünüzü əsla müdafiə edə bilməyəcəksiniz. Ey insanlar, sizləri Allah xəbisi paçdan ayırana kimi sizin indi olduğunuz halda qoyan deyildir və Allah sizi qeyb sirlərindən xəbərdar edən deyildir. Ey insanlar, Allah qəsəbələri yalnız haqqı təksib etdiklərinə görə həlak edib. Həmçinin Allah özü bildirdiyi kimi zalım qəsəbələri məhv edəcək. Əli sizin imamınız və ixtiyar sahibinizdir. O Allahın verdiyi bir vədədir. Allah öz vədəsini gerçəkləşdirəcək. Ey insanlar, sizdən əvvəldəkilərin əksəriyyəti yolunu azdı. Allah əvvəldəkiləri məhv etdi və o sonradan gələnləri də məhv etməyə qadirdir. Allah Təala belə buyurur. Məgər biz əvvəldəkiləri məhv etmədikmi? Sonra axırda gələnləri də onların ardınca məhvə və əzaba daxil edərik. Biz günahkarlarla belə rəftar edirik. O gün təksib edənlərin vay halına. Ey insanlar, Allah mənə əmr etdi və məni çəkindirdi. Mən də Əliyə əmr etdim və onu çəkindirdim. O da Rəbbi tərəfindən olan əmr və qadağaları bildi. Onun əmrinə qulaq asın ki, salamat qalasınız. Ona itayət edin ki, hidayət olasınız. Onun qadağan etdiklərindən çəkinin ki, doğru yolda olasınız. Onun istədiyinə tərəf gedin və digər yollar sizi onun yolundan ayırmasın. Ey insanlar, mən Allahın sizə ona tabi olmağınızı əmr etdiyi doğru yolam. Həmin doğru yol məndən sonra Əlidir. Ondan sonra onun sülübündən olan zürriyəmdir. Onlar haqqa hidayət edən və haqqa əsaslanaraq ədalətdə olan imamlardır. İmam Baqir əleyhissalam buyurur. Sonra Peyğəmbər, bütün həmdlər aləmlərin Rəbbinə məxsusdur ayəsindən başlayaraq, Fatihə surəsini oxudu. Sonra belə buyurdu. Bu oxuduğum Fatihə surəsi mənim haqqımda və bu şəxslər haqqında nazil olub. Bu surə onlara şamil olub və onlara məxsusdur. Onlar Allahın dostlarıdır. Onlar üçün nə bir qorxu var və nə də qəmgin olarlar. Bilin ki, yalnız Allahın dəstəsi qələbə çalanlardır. Bilin ki, əlinin düşmənləri yalnız ixtilaf salanlar, münafiqlər, Allaha qarşı çıxanlar, Allahın düşmənləri və bəzisinin digər bəzisinə sirli şəkildə bəzədilmiş, puç və aldadıcı sözlər ötürdükləri şeytanın qardaşlarıdır. Bilin ki, Əlinin və zürriyyəsindən olan imamların dostları həmin o şəxslərdir ki, Allah onları zikr edərək belə buyurmuşdur. Allaha və axirət gününə iman gətirən qövmün, Allah və onun rəsulu ilə düşmənçilik edənlərlə dostluq etdiyini görməzsən. Bilin ki, onların dostları o şəxslərdir ki, Allah onları vəsf edərək belə buyurur. İman gətirib imanlarını zülmə qarışdırmayanlar üçün əminamanlıq vardır və onlar hidayət olunmuşlardır. Bilin ki, onların dostları o şəxslərdir ki, Allah onları vəsf edərək belə buyurur. Onlar əminamanlıq içərisində cənnətə daxil olanlardır. Mələklər onları salamla qarşılayaraq, xoş sizin halınıza, əbədi qalmaq üçün buraya daxil olun, deyərlər. Bilin ki, onların dostları o şəxslərdir ki, Allah onlar haqqında belə buyurur. Onlar hesabsız rüzisi olan cənnətə daxil olarlar. Bilin ki, onların düşmənləri alovlu oda atılacaqlar. Bilin ki, onların düşmənləri cəhənnəmin dəhşətli uğultu ilə qaynadığını və onun xışıltısını eşidəcəklər. Bilin ki, onların düşmənləri o şəxslərdir ki, Allah onlar haqqında belə buyurur. Hər tayfa oda girdikdə digərlərini lənətləyəcəkdir.
Bilin ki, onların düşmənləri o şəxslərdir ki, Allah onlar barədə belə buyurur. Hər hansı bir dəstə oraya atıldıqları zaman, gözətçilər onlardan soruşarlar. Məgər dünyada sizə bir qorxudan gəlməmişdirmi? Deyərlər, bəli, şübhəsiz bizə bir qorxudan gəlmişdir. Lakin biz onu təkzib etdik və dedik, Allah heç bir şey nazil etməmişdir. Siz ancaq böyük bir azğınlıq içindəsiniz. Bilin ki, onların dostları o şəxslərdir ki, Allah onlar haqqında belə buyurur. Əlbəttə, öz Rəbbindən onu görmədikləri halda qorxanlar üçün bağışlanma və böyük bir mükafat vardır. Ey insanlar, cənnətlə cəhənnəm arasında nə qədər böyük məsafə vardır. Bizim düşmənimiz Allahın pislədiyi və ona lənət etdiyi şəxslər, dostlarımız isə Allahın sevdiyi və təriflədiyi şəxslərdir. Ey insanlar, bilin ki, mən çəkindirənəm və Əli hidayət edəndir. Ey insanlar, mən Peyğəmbər, Əli isə mənim vəsimdir. Bilin ki, imamların sonuncusu bizdən olan Qaim Məhdidir. Bilin ki, o dini çox yaxşı biləndir. Bilin ki, o zalimlərdən intiqam alandır. Bilin ki, o zalimlərin qalalarını fəth edərək onları məhv edəndir. Bilin ki, o şirk əhlindən olan hər bir qəbilə ilə döyüşəndir. Bilin ki, o bütün Allah dostlarının qanını alacaq. Bilin ki, o Allahın dininə kömək edəndir. Bilin ki, o dərin dəryada bol su sahibidir. Bilin ki, o bütün fəzilət sahiblərini sahib olduqları fəzilətlə və bütün cəhalət sahiblərini sahib olduqları cəhalətlə əlamətləndirəcək. Bilin ki, o Allahın seçib ixtiyar etdiyi şəxsdir. Bilin ki, o bütün elmlərin varisi və onları əhatə edəndir. Bilin ki, o Rəbbindən xəbər verən və bəndələrin ona iman gətirməsi üçün onları qəflət yuxusundan oyadandır. Bilin ki, o doğru yolu göstərən və doğru biridir. Bilin ki, dinin işləri onun öhdəsinə qoyulub. Bilin ki, keçmişdəkilər onun müjdəsini veriblər. Bilin ki, o Allahın yer üzərində qalan höccətidir. Ondan sonra höccət yoxdur. Haqq yalnız onunladır. Nur yalnız onun yanındadır. Bilin ki, ona qalib gələn heç bir kəs yoxdur. Bilin ki, o Allahın yer üzərindəki vəlisidir. Yaratdıqları içindəki hakimidir. Gizlində və aşkarda olan əminidir. Ey insanlar, artıq həqiqətləri sizə bəyan etdim və başa saldım. Məndən sonra Əli sizi başa salacaq. Agah olun. Mən xütbəmi qurtardıqdan sonra sizləri ona beyyət etmək üçün ilk öncə mənimlə əllə görüşüb beyyət etməyə və dediklərimi təsdiqləməyə, məndən sonra isə onunla görüşüb beyyət etməyə çağırıram. Agah olun. Mən Allaha beyyət etmişəm. Əli də mənə beyyət edib. Mən Allah tərəfindən sizdən Əli üçün beyyət alacağam. Kim əhdi pozsa, yalnız öz ziyanına pozur. Ey insanlar, həqiqətən həc, səfa və mərvə, ümrə Allahın əlamət və nişanələrindəndir. Allah evinin həc ziyarətini edən, yaxud ümrəni yerinə yetirən şəxsin o ikisini təvaf etməsində ona heç bir günah yoxdur. Ey insanlar, Allah evinin həc ziyarətinə gedin. Hansı evin əhli oranı ziyarət edərsə, ehtiyacsız olar. Kim gücü çatdığı halda onu ziyarət etməzsə, ehtiyaclı olar. Ey insanlar, həcdə dayanan hər bir şəxsin orada dayandığı vaxta qədər olan bütün keçmiş günahlarını Allah bağışlayar. Ey insanlar, həccə gedənlərə Allah tərəfindən kömək olunar və onların öhdəlikləri xərcləri onlara geri qaytarılar. Allah yaxşı iş görənlərin mükafatını puç etməz. Ey insanlar, həcci dinin hökmlərinə tam riayət etməklə və onları öyrənərək ziyarət edin. Həmin yerlərdən tövbəsiz və günahları tərk etmədən qayıtmayın. Ey insanlar, Allahın sizə əmr etdiyi kimi namaz qılın və zəkat verin. Əgər uzun zaman keçməsinə görə təqsirli olsanız və ya unutsanız, məndən sonra Əli sizin vəliniz və Allahın təyin etdiyi hökmləri sizə bəyan edəndir. Ondan sonra Allahın xəlifə təyin etdiyi məndən və Əlidən olan xəlifələr sizə soruşduqlarınız barədə xəbər verəcək və sizin bilmədiklərinizi sizə açıqlayacaq. Bilin ki, halal və haram mənim bir yerdə onları sizə sayacağım
bütün halallara əmr edəcəyim və haramlardan çəkindirəcəyim miqdardan çoxdur. Buna görə də mənə əmr olunub ki, sizdən möminlərin əmri Əli ibn Əbi Talib və ondan sonra olacaq imamlar barədə Allah tərəfindən gətirdiklərimi qəbul etməyiniz barədə beyyət alın. Həmin imamlar məndən və Əlidəndir. Onlar qiyamətə qədər olacaq imamlardır. Haqq ilə hökm edəcək Məhdi də onlardandır. Ey insanlar, mənim sizə göstərdiyim bütün halallar və sizi çəkindirdiyim bütün haramlar qiyamətə qədər davam edəcək və mən onların heç birini geri götürmürəm və heç birini dəyişdirmirəm. Bunları xatırlayın və hifz edin. Bir-birinizi ona dəvət edin və onları dəyişdirməyin. Mən öz sözümü yenidən sizə deyirəm. Namaz qılın, zəkat verin, yaxşı işlərə dəvət edin, pis işlərdən çəkindirin. Bilin ki, yaxşı işlərə əmr edib, pis işlərdən çəkindirməyin əsası mənim sözümü qəbul edib. Onu burada olmayan şəxsə çatdırmaq, həmin şəxsi sözümü qəbul etməyə çağırmaq və onunla müxalifətçilik etməkdən çəkindirməkdir. Çünki bu Allah və mənim tərəfimdən olan bir əmrdir. Yaxşılığa dəvət etmək və pislikdən çəkindirmək yalnız məsum imamla birgə olar. Ey insanlar, Quran sizə bildirir ki, Əlidən sonra imamlar onun nəslindəndir. Və mən də sizə bildirirəm ki, o məndəndir. Mən də ondanam. Belə ki, Allah buyurur. Və Allah imaməti onun nəslinin arasında əbədi qalan kərmə etdi. Mən də sizə demişəm ki, əgər o ikisinə, Quran və Əhl-i Beytimə sarılsanız, yolunuzu heç vaxt azmayacaqsınız. Ey insanlar, təqva, təqva, qiyamət günündən qorxun. Necə ki, Allah Taala buyurur, həqiqətən qiyamətin zəlzələsi çox böyük bir şeydir. Ölümü, hesabı, tərəziləri Allah qarşısındakı sorğu sualı, savab və cəzanı xatırlayın. Kim yaxşı işlərlə gələrsə, ona görə savab veriləcək. Kim pis işlərlə gələrsə, onun cənnətdə heç bir nəsibi olmayacaq. Ey insanlar, siz mənimlə tək-tək əllə görüşüb beyyət etmək üçün çoxsunuz. Allah mənə əmr edir ki, sizin dillərinizdən Əli və bildirdiyim kimi ondan sonra gələcək. Məndən və ondan olan necə ki, sizə bildirmişdim ki, mənim zürriyəm və onun nəslindən olacaq imamların möminlərə rəhbər olmaları barədə bağladığım əhd üçün təsdiq alım. Hamılıqla belə deyin. Biz sənin Rəbbin və Rəbbimiz tərəfindən Əli və onun nəslindən olan imamların işi barədə bizə çatdırdığına qulaq asır, itayət edir, razı olur və boyun əyirik. Bunun üzərində sənə qəlblərimiz, canlarımız, dillərimiz və əllərimizlə beyyət edirik. Bu əhd üzərində yaşayır. Ölüb və diriləcəyik. Bu əhdi dəyişdirməyəcək, o barədə şək və şübhə etməyəcək və bağladığımız əhddən geri dönməyəcək və onu sındırmayacağıq. Allaha, sənə, möminlərin əmri olan Əliyə və sənin qeyd etdiyin kimi Həsən və Hüseyindən sonra sənin zürriyəndən, Əlinin nəslindən olan imamlara itayət edəcəyik. Daha sonra Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm belə buyurdu. Mən sizə Həsən və Hüseynin mənim yanımda olan yerləri və Allah yanında olan məqamları haqqında xəbər vermişəm. Bunu sizə çatdırdım. O ikisi cənnət cavanlarının ağasıdır və onlar ataları Əlidən sonra imamdırlar. Mən Əlidən qabaq onların atasıyam. Deyin ki, biz bunun əsasında Allaha, sənə, Əliyə, Həsənə, Hüseynə və sənin qeyd etdiyin imamlar və möminlərin əmri üçün alınan əhd və peymana öz qəlblərimizlə, canlarımızla, dillərimizlə və burada Əli ilə görüşməyə imkanı olanlarımızdan əllərimizlə beyyət edib itayət edirik. Bu əhd və peymanı öz dilimizlə təsdiq edirik. Bu əhdi heç vaxt dəyişdirməyəcəyik. Allahı buna şahid tuturuq. Allah şahid olaraq kifayətdir. Sən də bizim üzərimizdə şahidsən. Allaha aşkarda və gizlində itayət edən bütün mələkləri, qoşunları və bəndələrini də şahid tuturuq. Allah bütün şahidlərdən böyükdür. Ey insanlar, hər dediyiniz sözü və qəlbinizdə gizlətdiklərinizi Allah bilir. Kim hidayət olarsa, bu onun özü üçün xeyirlidir.
Kim azğınlığa düşərsə, öz əleyhinə azğınlığa düşmüş olar. Kim Əliyə beyyət edərsə, Allaha beyyət etmiş olar. Allahın əli onların əlinin üzərində olar. Ey insanlar, Allahdan qorxun. Möminlərin əmiri Əliyə, Həsənə, Hüseynə və həmişə qalacaq pak kəlmə olan imamlara beyyət edin. Beyyətinə vəfasızlıq edəni Allah həlak edəcək. Ona vəfalı olana isə Allah rəhm edəcək. Kim beyyətini sındırarsa, öz əleyhinə sındırmış olacaq. Ey insanlar, dediyim sözləri siz də təkrar edin. Və Əliyə, Əmir-əl-Muminin deyərək salam verin. Deyin ki, eşitdik və itayət etdik. Ey Rəbbimiz, sənin bağışlamanı diləyirik. Qayıdış sənə tərəfdir. Daha sonra deyin ki, bütün həmd və şükürlər bizi buna hidayət etmiş Allaha məxsusdur. Və əgər Allah bizi hidayət etməsəydi, biz hidayət olmazdıq. Ey insanlar, Əli ibn Əbi Talibin fəzilətləri Allah Əzzə və Cəllənin yanındadır. Allah Quran-ı Kərimdə onun fəzilətləri haqqında mənim burada bir dəfəyə zik edə bilməyəcəyim qədər ayə nazil edib. Kim sizə onları xəbər versə və öyrətsə, onu təsdiqləyin. Ey insanlar, kim Allaha, onun rəsuluna, Əliyə və zikr etdiyim imamlara itayət edərsə, əzəmətli bir səadətə nail olar. Ey insanlar, onunla beyyət etməyə, onun vilayətini qəbul etməyə və ona möminlərin əmiri deyərək salam verməyə tələsən şəxslər, nemət dolu cənnət bağlarında səadətə çatanlardır. Ey insanlar, Allahın sizdən razı qalacağı sözü deyin. Əgər siz və yer üzərində olanların hamısı kafir olsa, Allaha heç bir ziyan vurmaz. İlahi, möminləri bağışla. Kafirlərə öz qəzəbini nazil et. Bütün həmidlər aləmlərin Rəbbinə məxsusdur. Bu zaman cəmaat uca səslə, Allahın və onun rəsulunun əmirinə öz qəlblərimiz, dillərimiz və əllərimizlə eşitdik və itaət etdik, deyərək, izdihamlı şəkildə Peyğəmbərin və Əlinin üstünə gəldilər və əlləri ilə onunla görüşməyə başladılar. Peyğəmbərə Əli ilk beyyət edən şəxs birinci, ikinci, üçüncü, dördüncü, beşinci Mühacir və Ənsarın digər üzvləri, daha sonra isə digər insanlar hər biri öz mərtəbəsinə uyğun olaraq beyyət etdilər. Bu iş məğrib və işa namazlarını birlikdə qılana qədər davam etdi. Bu iş 3 dəfə təkrar oldu. Hər bir qövüm beyyət etdikdə Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurardı: bütün həmdlər bizi bütün aləmlərdən üstün etmiş Allaha məxsusdur. Bundan sonra Əli ilə görüşüb beyyət etmək sünnə halını aldı. Hətta bunu bu işə haqqı olmayanlar da işlətməyə başladılar. İmam Cəfər Sadiq əleyhissalamdan rəvayət olunur ki, o həzrət belə buyurub: Allahın rəsulu bu xütbəni tamamladıqdan sonra insanlar gözəl iyi olan parlaq üzlü qəşəng simaya malik bir kişini gördülər. O belə deyirdi: Allaha and olsun, Muhammədi bugünkü kimi heç vaxt görməmişəm. O əmisi oğlu üçün necə də şiddətli təkid edir. Onun üçün elə bir əhd alır ki, o əhdi yalnız kafirlər poza bilər. Əzəmətli Allaha və onun rəsuluna and olsun ki, onun əhdini pozan üçün çox uzun bir əzab vardır. İmam Cəfər Sadiq əleyhissalam buyurdu: Ömər ibn Xəttab onun sözünü eşitdikdə ona tərəf baxdı. Onun görünüşü Öməri təəccübə gətirdi. Sonra Peyğəmbərə tərəf yönələrək belə dedi: bu şəxsin nə dediyini eşitmədin? O belə-belə dedi. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm belə buyurdu: ey Ömər, bu şəxsin kim olduğunu bilirsən? Ömər dedi: xeyr. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurdu: o, ruhul əmin olan Cəbraildir. Ey Ömər, nə bada mənim əhdimi sən pozmuş olasan. Əgər mənim bu əhdimi pozmuş olsan, Allah, onun rəsulu, mələklər və möminlər səndən bezarlıq edərlər. Əhməd ibn Əli Təbərsi, Əl-İhticaz kitabı, cild 1, səhifə 55.